axşamınız xeyir. Fevral ayının 13-ünə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz olacağı gözlənilir. Ara bir duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə -2-6 dərəcə, gündüz 1-4 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağıntısız keçəcəyi ehtimalı var. Temperatur gecə 6-11 dərəcə şaxda, gündüz 2-6 dərəcəni göstərəcək. Qarabağ həmçinin Daşkəsən-Gədəbəydə yağmursuz hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 6-11 dərəcə şaxda, gündüz 2-6 dərəcəni təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın yağıntısız keçəcəyi gözlənilir. Sinoptiklər gecə 1-3 dərəcə şaxda, gündüz 3-6 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın yağmursuz olacağı bildirilir. Gecə -3-8 dərəcə, gündüz 1-4 dərəcə isti. Dağlarda gecə -13-18 dərəcə, gündüz 5-10 dərəcə şaxda olacaq. Mərkəzi Aranda yağıntısız hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 0-1 dərəcə isti, gündüz 7-11 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağmursuz olacağı bildirilir. Hərarət gecə 1-3 dərəcə şaxda, gündüz müsbət 7-11 dərəcə, dağlarda gecə 5-10 dərəcə şaxda, gündüz 0-4 dərəcə təşkil edəcək. Bakıda Vapşon yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, şimal qərb küləyi əsəcək, havanın temperaturu gecə 1-3 dərəcə isti, gündüz 3-6 dərəcə olacaq. Gəncə şəhərində havanın əsasən yağmursuz olacağı ehtimal olunur. Gecə -3, gündüz 5 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz və sonda geyinmə görə Gəncə şəhəri Nizami küçəsi 5 nömrəli məktəbin qarşısında yerləşən Dior Butik mağazasına öz təşəkkürümü bildirirəm. Əhvalınızın hər zaman xoş olması diləyilə. Sağ olun, salamat qalın. Thank you.